Hər vaxtınız xeyir olsun. Mən sizə çox funksiyalı yeni qaz sayğacını göstərirəm. Yəni bu sayğac abonentin rahatlığı üçün nəzərdə tutulmuşdur. İlk növbədə yəni sayğacın kartını birinci dəfə əldə edəndə hansı əməliyyatları eləmək lazımdır? Yəni sayğacla kartı bir-birinə tanıtdırmaq lazımdır. Onu mən sizə istəyirdim göstərim. Yəni siz sayğaca doğru bu cür kartla yaxınlaşanda, artıq əldə elədikdən sonra kartı yaxınlaşanda, ilk növbədə siz göstərilən bu narıncı düyməni basırsınız. Narıncı düyməni basanda, yəni ekrana bu şəkildə X8, yəni gördüyünüz kimi X8 bölməsi çıxır. Növbəti olaraq, deməli siz göy düyməni basırsınız, görürsünüz yanır sönür. Yanır sönəndə, yəni siz artıq buradakı bu işarəni görürsünüz. Həmin zaman kartı, deməli sayğaca, yəni bu hissəyə yaxınlaşdırırsınız. Görürsünüz, işıq tez-tez yanır sönür. Bu deməkdir ki, sayğac kartı tanıdı. Və gözləyirsiniz. İlk növbədə nə baş verəcək? Yəni, klapan kart sayğacı tanıyacaq və klapan bağlanacaq. İndi belə bir səs gəlir. Yazır kredit cleared, yəni o deməkdir ki, artıq deməli, klapan bağlandı və sayğac kartı tanıdı. Növbəti addımımız, biz kartı götürüb qoyub qırağa. Növbəti addımımız bu göstərilən menyularla bağlı olacaq. Yəni ilk növbədə krediti necə əldə etmək üçün, yəni biz X4 bölməsinə gəlməliyik. Yəni, addımla gedirik, göy düyməni basaraq, yəni göstərirəm, göy düyməni basaraq, addım-addım gedirik. Gəldik X4-də, X4-də, yəni ehtiyat kreditin alınması bölməsidir. Basdıq, saxladıq, yanır, sönür. Bəli, 10 yazdı, yəni burada da bu işarə çıxdı. Bu deməkdir ki, biz ehtiyat krediti aldıq. Ondan sonra növbəti addım, yəni biz yaxınlaşırıq X9 bölməsinə. Yəni, o artıq olacaq klapanın açılmasıdır. X9, yəni bu bölmələrdə hər yerdə, bax, burada göstərdiyimiz kimi yazılıb, hansı şəkildə olmalıdır? Yəni, mən sizə göstərirəm, sayğacın sol tərəfində X-lərin mənaları hamısı yazılıbdır. Yəni, rahat şəkildə siz orada olan menüda nə varsa ona baxa bilərsiniz. Bir daha göstərirəm, yəni biz X9 düyməsini menüsünə yaxınlaşdıq və göy düyməni basırıq. Yenə belə yanır sönür. Gördünüz 190 saniyə. 190 saniyə, yəni veriləndə mütləq qaydada evdəki bütün cihazlar bağlı olmalıdır. Görürsünüz, düşür aşağı 188, 187, 185. Yəni bu tam şəkildə sıfıra qədər düşməlidir. Bu zaman siz evdə nə qədər cihazınız varsa, onlar hamısı bağlı şəkildə qalmalıdır ki, yəni sizdə evdə sızmanı sayğac başa düşməsin. 170 saniyədə əgər belə itmə baş verirsə, yenidən siz göy düyməyə basırsınız, saniyələr baxmaq üçün X9-a gəldikdə saniyələri siz yenə görürsünüz. Yəni, yenə göstərirəm ki, narahat olmayın. Əgər ekran sönsə, saniyəni yoxlamaq istəyirsinizsə, mütləq qaydada, yəni siz X9-a gəlsəz həmin menüyə, yəni onu görəcəksiniz. Burada da həm də klapanın üstündəki X, yəni bu şəkildə yanır sönür. Yəni bu şəkildə yanır sönür. Bu o deməkdir ki, hal-hazırda sayğacın sistemi əməliyyat edir. Gördünüz, bir də söndü. Yəni təkrarən yenə biz saniyələrə baxmaq istəyirsə, yenə göy düyməni basırıq. X9-a gəlirik. Görürsünüz, 122. Yəni, 122-də qaldı. Yəni, bu şəkildə sayğacın menüsü sıfıra gəlməlidir. Sıfıra gəldikdə artıq siz yəni, bu işarənin, yəni bu göstərilən işarənin üstündəki olan yanıb sönmə olmayacaq, krest olmayacaq, altındakı bu xətt olacaq və bu yanıb sönmə dayanacaq. Bu o deməkdir ki, artıq siz yəni, qazdan istifadə edə bilərsiniz. İlk növbə onu demək istəyirəm ki, yəni qazdan istifadə qaydaları, yəni bu kipliyin yoxlanması qaydasıdır.
Onun üçün mütləq qaydada, yəni kran açıq qalmalıdır və sayğacdan sonra hardasa sızma olarsa, göstərilən əməliyyat yarımçıq qalacaqdır. Bu da o deməkdir ki, yəni siz əməliyyatı yenidən etməlisiniz. Yenidən, yəni X9 düyməsinə gəlib klapanı açmalısınız. Hal-hazırda bizim yəni X8, bu da X9, 64-63 saniyəmiz var. Yəni mən sizə bunu göstərirəm. Artıq 58, yəni bir dəqiqədən aşağı vaxtımız qalıb. Bu menyular barəsində də istəyirəm danışım. Yəni balansda qalan məbləği siz X0-la, yəni nə qədər sayğacda məbləğ qalıb onu görə bilərsiniz. X1 toplam, yəni indiyə qədər nə qədər məbləğ vurmuşsunuz onu. Elektron göstərici, yəni konkret olaraq sayğacın göstəricisi hansıdır onu. X3 isə elementin faizi, yəni batareykanın belə deyim, faizini içərisə onu görə bilərsiniz. X4 ehtiyat kreditin verilməsi, yəni gecə vaxtı sizdə qaz qutarır, yəni ehtiyat 10 kub olur, 10 kubu verə bilərsiniz. X5 sayğacın saatı, X6 tarixi, X7 şifrə ilə, yəni gələcəkdə bu mümkün olacaq, şifrə ilə yəni balansı artırılması mümkün olacaq. Bu sayğacda əsas, yəni kartla sayğacın ünsiyyətini quran X8-dir, yəni NFC-nin işə salınması. Və nəhayət ki, axırıncı X9, yəni klapanın açılması, o əməliyyatı biz bəyax etdik. İndi bir daha baxaq görək ki, bizim sayğacımızda yəni saniyələr qutardı, yoxsa yox, bir dəqiqə. X8, X9. Yəni gördüyünüz kimi saniyələr qutardı. Sayğacın üzərində olan bu işarə onu bildirir ki, artıq siz qazdan istifadə edə bilərsiniz. İndi cihazları yandırıb yoxlamaq lazımdır. İlk növbədə yəni hava gələcək, ondan sonra təbii qaz xəttə daxil olacaq. Çox sağ olun, diqqət edin.